Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rusiya Avropanı hədələməkdə davam edir. Bu dəfə o, iki nüvə silahı daşıyan hərbi təyyarəsini havaya qaldıraraq İsveç hava məkanına daxil olub. Məlumatlara görə, Rusiya bu addımı İsveçi qorxutmaq üçün qəsdən törədib. Hadisə baş verən zaman İsveç silahlı qüvvələri Rusiya təyyarələrinin Rusiyanın Kalinqraddakı aviabazasından havaya qalxan iki Su-27 qırıcısı və iki Su-24 hücum təyyarəsinin görüntülərini yaymışdır. Mənbələr hər iki təyyarənin nüvə silahı ilə təhcüs edildiyini deyir. Təhdid təyyarələri demək olar ki, bir dəqiqə İsveç hava məkanında olub. Cənubi Osetiya Respublikasının başçısı Anatoli Bibilyov yaxın zamanlarda Cənubi Osetiyanın Rusiyaya birləşəcəyini deyib. O bildirib ki, ən yaxın vaxtlarda Respublikanın Rusiyanın tərkibinə daxil olması üçün hüquqi adımlar atılacaq. Bibilyov Rusiyanı Cənubi Osetiyaların tarixi vətəni adlandırıb və deyib ki, Cənubi Osetiya Rusiya Federasiyasının bir hissəsi olacaq. Ötən gün etdiyi çıxışında Bibilyov Rusiyanın Rus dünyasının dirçəlişini 2008-ci ildə Cənubi Osetiyanın Gürcüstandan müstəqilliyini tanımaqla başladığını bildirib. Bu arada o, Rusiyanın Ukraynaya hücumunu da dəstəkləyib. Bütün bunlara baxmayaraqsa, dünya ölkələri Cənubi Osetiyanı Gürcüstanın tərkib hissəsi kimi tanıyır. Rusiya Ukraynada hərbi hissəni raket atəşlərinə tutdu. Dnepropetrovski vilayətinin qubernatoru Valentin Reznichenkonun verdiyi məlumata görə Rusiyanın raketlərdən atəşə tutması nəticəsində 2 nəfər həlak olub, 5 nəfər isə yaralanıb, inzibati bina və yanacaq anbarı tamamilə dağıdılıb. Qubernator deyib ki, xilas etmə və yağın söndürmə işləri davam edir. Avropa İttifaqının rəsmi internet səhifəsində verilən məlumata görə, bu il aprelin 6-sında Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanın iştirakı ilə üçtərəfli görüş keçiriləcək. Saytın verdiyi məlumata görə, Əliyev və Paşinyanın görüşü barədə qərar Brüsseldə Ermənistan və Azərbaycanın yüksək səviyyəli rəsmilərinin görüşündən sonra qəbul edilib. Görüşdə Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev, Ermənistan Təhlükəsizlik Şurasının kətibi Armen Qriqoryan və Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Klar iştirak edib. Azərbaycan Respublikasının Mədəniyyət Naziri Anar Kərimov özünün Twitter səhifəsində Şuşa şəhərinin 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı seçildiyi barədə məlumat paylaşıb. Qərar Beynəlxalq Türk Mədəniyyəti Təşkilatını üzv ölkələrinin Mədəniyyət Nazirlərinin Daimi Şurasının Türkiyənin Bursa şəhərində keçirilən iclasında qəbul edilib. Anar Kərimov isə öz paylaşımında bunları qeyd edib. Stat. Mədəniyyət incimiz olan Şuşa şəhəri Türk dünyasının 2023-cü il üçün mədəniyyət paytaxtı elan edildi. Gələn il ərzində Şuşanın Türk mədəniyyətinin mərkəzi olmasını təntənə ilə qeyd edəcək. Azərbaycan xalqını bu münasibətlə ürəkdən təbrik edirəm. Statın sonu. Ləğv edilmiş kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun həbsdə olan sabit icraçı direktoru Vüqar Səfərliyə qarşı daha bir məhkəmə iddiası qaldırılıb. Məhkəmə iddiasını qaldıran isə Səbail rayonu ərazisində inşa edilən jurnalistlərin binasında 2018-2020-ci illərdə fəhlə kimi çalışmış Bayram Qaraşovdur. O bildirib ki, çalışdığı bu illər ərzində Vüqar Səfərliyə məxsus şirkətdən rəsmi qaydada əmək haqqı almayıb, lakin sonradan bilib ki, işlədiyi şirkətdən rəsmi qaydada əmək haqqı verilib.
Və hətta 2018-2020-ci illərdə məcburi dövlət sosial sığortasına cəlb olunan gəlirlərinin 20.000 manat olduğunu, bu gəlirdən isə vergi ödədiyini bilib. Mülki iddia hal-hazırda hakim Şəhriyar Əliyevin icraatına verilib, lakin məhkəmənin vaxtı hələ ki məlum deyil. Xatırladaq ki, Vüqar Səfərliyə Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 10 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası verilib. Bugün Naxçıvan Muxtar Respublikası Babək rayonu Nehrəm qəsəbəsi 3 saylı tam orta məktəbində aparılan inşaat əsasında təhsil ocağına məxsus binada çökmə baş verib. Hadisə nəticəsində bir neçə şəxs ölüb. Məsələ ilə bağlı Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyinin sorğusuna cavab olaraq deyib ki, hadisə yeni inşa olunan məktəb binasında baş verib. Çöküntü zamanı bir neçə şəxs ölüb, lakin onlar məktəb şagirdləri deyil. Sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə aprelin 1-də Bakıda Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 7-10, gündüz 15-18 dərəcə, Bakıda gecə 8-10, gündüz 16-18 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-65% olacaq. Azərbaycanın rayonları larında isə sabah hava əsasən yağmursuz keçəcək, gecə və səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-11, gündüz 20-25, dağlarda gecə 3 dərəcə, şaxtadan 2 dərəcəyə dək isti, gündüz 10-15 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.